Herkese salam. Bugünkü videoda ben size müəllif olduğum aylık sınav toplusundan 9-cu sinifler için təşkil edilmiş sentyabr sınavının 4-cüsünü izah edeceğim. Gəlin başlayaq. Əvvəlcə sentyabr ayı için olan sınav mövzularına baxaq. 9-cu sinifdə sentyabr ayı için isim, article, to be, there is, there are, this, that və have got, has got haqqında suallar düşəcək. Təbii ki, leksik testlər də var. Gəlin başlayaq. Əvvəlcə videonu dayandırıb sınavı işləyə bilərsiniz. Daha sonra isə mənim izahımla suallarınızı yoxlaya bilərsiniz. Birinci sual sinonim istəyir beautiful sözünə. Beautiful gözəl deməkdir. Sinonimi də nice olacaq, gözəl, qəşəng deməkdir. İkinci sual article sualıdır. Baxırıq nöqtələrdən sonra song təkdə, game təkdə. Biz təkdə olan ismin qarşısına mütləq şəkildə an article verməliyik. Ona görə də düzgün cavabımız olacaq A variantı. Üçüncü sualda içərisində cəm ismi olan cümləni bizdən tələb eləyir. B variantı düzgün cavabdır. Socks cəmdə olan isimdir. Digər variantlarda isə cəm isim yoxdur. S götürən sözlər var. Məsələn, A'da leaves var, D'da rides var. Bunlar faildir. Fail S götürəndə təkdə olur. Bizə isə cəm isim lazımdır. Ona görə B variantı cavabı oldu. Dördüncü suala baxaq. There is özündən sonra sayılan tək ismin qarşısında mütləq e artiklı istəyir. Lakin burada juice sayılmayan isimdir. Sayılmayan isimdirsə deməli boşluq olacaq. Düzgün cavab oldu. C variantı. İkinci tərəfdə də juice var. Bəs niyə ikinci tərəfə Z verdik? Çünki artıq meyvə şirəsindən ikinci dəfə bəhs edilir. Çünki o bizim üçün artıq müəyyən olub. Yəni stolun butulkada meyvə şirəsi var. Deyir hansı meyvə şirəsi? Yəni sadəcə olaq meyvə şirəsi var. Heç bir dəqiqlik yoxdur. Amma ikinci dəfə deyir ki, meyvə şirəsi təzədir. Artıq bilirik söhbət hansı meyvə şirəsindən gedir. Bayaq haqqında danışdıq. Hansı ki dedik ki, butulkada var. Həmin meyvə şirəsi təzədir. Ona görə ikinci dəfə qarşısına müəyyənlik artikli olan Z-ni qoyduq. Beşinci suala baxaq. Gift sözünə sinonim istəyir. Gift hədiyyə deməkdir. Sinonimi də present, B variantı. Present də hədiyyə deməkdir. 6-cı sual, 5-ci sualı işarələyək. 6-cı sualda nöqtələrdən sonra has var. They has ilə uzlaşmaz. Have istəyir. Y variantında da we have olar. A, B və C variantları qaldı. İkinci tərəfdə nöqtələrdən sonra isim var. İsimdən əvvəl mütləq şəkildə yəli kal verməliyik. Yəni him deyə bilmərik. C variantı çıxdı. Qaldı A və B variantı. A'da he kişi cinsidir. Her qadın cinsidir. He has two sons. Her sons are student. Onun iki oğlu var. Onun oğlanları tələbədir deyəndə, yəni kişiyə cinsi eyni verməliyik də, kişiyə his verməliyik. Buna görə A da çıxır, B variantı qalır. Adətən A seçirlər, çünki he başlıq eynidir deyə uşaqlar fikirləşir ki, he və her ikisi də kişi cinsidir, amma kişi cinsində olan hisdir. Her deyil, her qadın cinsidir. Ona görə düzgün cavab B variantıdır. 7-ci suala baxırıq. It's nöqtə nöqtə. It's yəlik aldı. Yəlik al özündən sonra heç vaxt artikl götürməz. Ona görə A variantı çıxdı. Wool sayılmayan isimdir. Sayılmayan isim cəmlənməz. B və Y variantı da çıxdı. Ship isə təki də ship-dir, cəmi də ship-dir. Ship heç vaxt cəmlənməz. C variantı da çıxdı. Qaldı D variantı. 8-ci suala baxırıq. Possessive case yəlik halı istəyir. Bir səhvdir, çünki apostrofdən sonra got gəlirsə, o has got-du, yəlik hal deyil. İkinci sualda Sam's room apostrofdən sonra isim gəlirsə, demək ki, o yəlik haldır. İki düzdür buna görə. Üçüncü sualda apostrofdən sonra boat gəlib, by failinin keçmiş zaman versiyasıdır. Deməli, has boat-du. Yəni, apostrofdən sonra yenə deyirəm, isim lazımdır, fail olmaz. Üçdə səhvdir. Dördüncü sualda it is heç vaxt yəlik deyil. Ümumiyyətlə, şəxs vəziflərinə qoşulan apostrof s, yəni he is, she is, it is, bunlar heç vaxt yəlik deyil. Dörddə çıxdı. Beşdə isə children's playground, uşaqların oyun meydançası. Children qaydasız cəm isimdir. Qaydasız cəm isimlər hər zaman apostrof s ilə düzəlir. Düzgün cavab 2-5 A variantı.
9-cu testdə we Hong Kong'dan ıq deməliyik biz Hong Kong'dan ıq to be qoymaq lazımdır. We üçün to be are olacaq. 10-cu testdə our dog deyil. Our görəndə uşaqlar adətən biz deyə word verirlər burada cavab. Amma biz deyil, we deyil bunun mübtədası. Our dog, bizim itimiz. Söhbət itdən gedir. İt təkdədir deyə bizə də tək xəbər lazımdır. Tək xəbər də ye variantıdır. 11-ci testdə baxırıq. Bundan öncəki sınaqların izahında demişdim ki, or varsa odun hər iki tərəfinə mütləq şəkildə qeyri-müəyyənlik artiklı qoymaq gərəkir. İnciniyə saatlə başladığı üçün birinci tərəfə ən verəcəyik. Factory isə saatlə başladığı üçün ikinci tərəfə ev verəcəyik. Düzgün cavab B variantı olacaq. 12-ci testdə to be-ni düzgün formasını qoyacağıq. There no homework. There-dən sonra, dərhal sonra gələn isimlə xəbəri uzlaşdırmalıyıq. Homework sayılmayan isimdir, deməli xəbər təkdə olmalıdır. Təkdə olan xəbərlər bir A-dır, bir də C variantıdır. Baxırıq cümləyə, cümlədə no var, bir cümlədə iki inkar olmaz. Buna görə A variantı çıxdı, düzgün cavab qaldı, C variantı. 13-cü testdə baxaq. It was a nice summer evening. Əgər ismin qarşısında təyin edicisi varsa, nice, baxın, təyin edici var. Ona mütləq e artikli da olmalıdır. A nice summer, yaxşı bir yay axşamı, summer evening hətta. The moon was shining brightly. Moon isə dünya üzərində yeganə varlıqlar. Deyirik ki, D artikli ilə işlənir. Düzgün cavab E, D, cavab A variantı. 14-cü testdə yenə də D-dən dərhal sonra gələn isim vacibdir. Ən də baxmırıq, iki isim olduğuna baxmırıq, özündən sonraya baxırıq. E-book təkdədir deyə tək xəbər verməliyik. Düzgün cavab A variantı. 15-ci testdə plural cəmd olan isimləri istəyir. Daha doğrusu, içərisində cəm olan cümləni istəyir. Bir düzdür, children da, eggs də cəmdədir. Sonra bir də dörd düzdür, shoes burada cəmdədir. Məsələn, üçdə news-a görə seçə bilərsiniz. News sayılmayan isimdir. Sonunda S olmasına baxmayaraq təkdədir. Bu variantı seçməyin. 5-də isə mess qarışıqlıq deməkdir. O da sayılmayan, daha doğrusu təkdə olan isimdir. Düzgün cavab 1-4 A variantıdır. 16-cı testlə davam edirik. Başlığa diqqət edin, mütləq incorrect variantı istəyir, yəni səhv olan istəyir. A variantı düzdür, çünki this cəmdə, children cəmdə, apostrof esini də götürüb. A variantı düzdür. B variantı this təkdə, team təkdə düzdür. C variantı this təkdədir, amma teams cəmdədir. This teams olmaz, this olmalıydı. Y variantında olduğu kimi olmalıydı. Ona görə cavab C variantıdır. D və Y variantları da düzgündür. 17-ci testdə uncountable nouns istəyir, yəni sayılmayan isimləri. A variantından B, poultry çıxa bilər, bunlar sayılan isimlərdir. B variantından idea çıxa bilər, ideanı əzbər bilin, idea sayılan isimdir, sayılmayan kimi görünsə belə. C variantı cavabdır. Strength, güc, fame, şöhrət, labor, əmək. Hər üçü uncountable nouns-dur. D variantından cloud çıxa bilər. Bunu da əzbər bilin. A cloud kimi yadda saxlayın. Cloud sayılan isimdir. İstisna isimlərimizdəndir. E variantından da hand çıxa bilər. Daha doğrusu ant çıxa bilər. Qarışqa deməkdir. 18-ci testdə kind və dark sözlərindən qoşula biləcək sufiksi istəyir. Kindness, darkness hər ikisi daha doğrusu maraqlı, mehribanlıq və qaranlıq deməkdir. 19-cu testdə uncountable nouns-lar tələb edir. A variantından idea çıxar, sayılan isimdir. B-də way çıxar. C variantı cavabdır. D variantından works-ü cəmlədibsə, deməli o sayılan isimdir, əsərdir və yaxud da zavod mənasıdır. E variantından isə carpet çıxa bilər. C variantındakı isimləri tərcümə edək. Was zənginlik, soap, sabun, sand, qum, keya, qayğı. 20-ci testdə baxaq. Uncountable nouns, yəni sayılmayan isimləri yenə də tələb edilir. Sayılmayan isimlər A-dan birdən foot çıxa bilər, sayılır. 2 hamısı sayılmayandır. 3-də potato çıxa bilər, 4-də flower çıxa bilər, 5 isə hamısı sayılmayandır. Düzgün cavab D variantı. Tərcümələrinə baxaq. News, xəbərlər, air, hava, soap, soup, water, su. 5-də isə cheese, pendir, cotton, pambıq, bread, çörək, cəm, cəm və yaxud da mürəbbə. 21-ci testdə baxırıq, plural, yəni cəmdə olan isimləri tələb eləyir. A variantından air çıxır, air çünki
Sayılmayan isimdir, cəmdə ola bilməz. B variantı cavabdır. Uşaqlar, siçanlar və mal əmtəə deməkdir. Hamısı cəmdə olan isimlərdir. C variantından person çıxır, D variantından tut çıxır, E variantında isə woman təkdədir çıxır. 22-ci testdə isim düzəldən sufiksləri tələb eləyir. Erlestion. Sun düzgün cavab B variantıdır. A variantından less çıxır, sifət düzəldən şəkilçidir. C variantından able çıxa bilər, D variantından ly şəkilçisi çıxa bilər, E variantından isə həmçinin less çıxa bilər. 23-cü testdə baxaq, plural nouns cəmdə olan isimləri tələb edir. Dears heç vaxt s götürüb cəmlənməz. 2-3 düzgün cavabdır. Həmişə cəmdə olan isimlərdir. 4 artıq əzbər bilirik. News sayılmayan isimdir. Oyun adları sayılmayan isimdir. 5-də çıxır. Və mice. 2, 3, 8-i seçdikdən sonra bizə qalır 6. 6-ya diqqət eləmək gərəkir. Çünki 6 ilə 7-də ikisi də S götürüb və nə fərq var. Düzgün cavab A variantıdır. Bunu qeyd eləyək. Deməli, sonu O hərfi ilə bitən isimlər cəmlənərkən S yox, ES qəbul edirlər. Yəni, tomato S bu şəkildə yazılmalı idi. Bəs 6 niyə düz oldu? Çünki 6 O ilə bitməsinə baxmayaraq istisna sözlərimizdəndir. Yəni, pianos sadəcə S qəbul edir. 24-cü testdə baxırıq. The sun, əlbəttə ki, the sky, bunlar hər zaman D artikli ilə işlənir. Çünki dünyada olan yeganə varlıqlardır, bilirik. Bəs üçüncü tərəfə nə verəcəyik? Baxaq tərcüməyə. The sun was high in the sky when he heard voices in the forest. Üçüncü tərəfə də D artikli olacaq. Çünki deyir, o meşədə səs eşidəndə günəş səmada parlayırdı. Yəni, hansı meşədə artıq o bu haqda danışırıqsa, nağıl eləyirsə, deməli, müəyyən bir hadisədən, əhvalatdan dəqiq baş verən nədənsə söhbət gedir və dəqiq dediyə qarşısına müəyyənlik artikli qoymaq gərəkir. 25-ci sualda plural, cəmdə olan bütün isimləri tələb eləyir. A-dan optics çıxa bilər, x-lər bilirik ki, fənn adları, sahə adlarıdır, hansı ki, hər zaman təkdə olur, çünki sayılmayan isimlərdir. B-də şipsi cəmlədib, şipin təki də şipdi, cəmi də şipdi, heç vaxt cəmlənməz. C variantında X var, D variantı cavabdır, hamısı cəmdə olan isimdir. E variantında isə loose, grass bu sözlər təkdədir. 26-cı testdə baxırıq. The first thing deməliyik, sıra sayıları hər zaman D artikli istəyirlər, ona görə A və D variantları çıxır. Go for a walk, daha doğrusu go out for a long walk. Go for a walk ifadədir, hər zaman E artikli ilə işlənir, ona görə ikinci tərəfə E artikli verməliyik, cavab olur B variantı. 27-ci testdə baxırıq, A ilə M uzlaşar, M not uzlaşar və Was da uzlaşar, have got da uzlaşar, uzlaşma baxımından deməli, tərcümə eləməliyik. I some chocolate, mən bir qədər şokolatam deyə bilməyəcəyimiz üçün tubili variantların hamısını çıxırıq. Mənim bir qədər şokolatım var deyirik, düzgün cavab olur C variantı. 28-ci testdə my fish blue tail, mənim balığımın mavi quyruğu var. Deməli, balıq həm təkdə ola bilər, həm cəmdə ola bilər. İndi biz nə bilək ki, Birinci, mənim balığım mavi quyruqdur deyə bilməyəcəyimiz üçün tubiləri çıxırıq. Qalır C və E variantı. Heç təkdə cəmdə olmağı önəmli deyil. Yəni, təkdədir əlbəttə ki, çünki e-tail deyir. Sadəcə olaraq testdə onu bizdən istəmir. Has not deyə bilmərik. Has not deyə bilməyimiz üçün orada bir dənə də got lazım idi. Has not got a blue tail olmalı idi. Yəni, notu birbaşa has-a qoşa bilmərik. Gərək got da olsun orada və yaxud da doesn't have şəklində inkar etməliydik. Ona görə has got deyəcəyik. Var, mavi quyruğu var. 29-cu testdə trousers verib sadəcə olaraq. Trousers cəm isimdir. Cəm isimlər ümumiyyətlə uzlaşmaya əsasən, yəni, Cümlənin özü, mübtədası, xəbəri cəmdə olmalıdır ki, cümlə tamamlansın. A, D variantları və E variantlarında iz xəbərləri var. Səhvdir, B-də iz xəbər var, D-də dizlə ad uzlaşmaz. Düzgün cavab qaldı C variantı. 30-cu testdə isə It was a hot summer day. Day təkdə olduğu üçün qarşısına E artikli götürəcək və The Sun artıq bu testdə neçənci dəfə deyirik ki, Sun D artikli götürür. Düzgün cavab E, D, D variantı.
Sınav izahımız bu qədər. Ümid edirəm ki, hər biriniz üçün faydalı olmuşdu. Videonu bəyəndinizsə, like etməyi, dostlarınızla paylaşmağı və kanalıma abunə olmağı unutmayın ki, növbəti videolardan xəbərdar olasınız. Sağ olun, növbəti videoda görüşərik. Hələlik.